Və həmin brifinqdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Gözünüz aydın olsun. Bəzi torpaqlarımız işğaldan azad olunub. Gözünüz aydın olsun. Ve dedi ki, Azerbaycanlı kardeşlerimizin yanındayız dedi. İşgal altındaki topraklarını kurtarma ve vatanlarını savunmalarına destek verdiklerini söyledi Cumhurbaşkanı. Hörmətli tamaşaçılar, bir qədər öncə də qeyd etdiyimiz kimi Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlər üçün briefing keçirirdi və həmin briefingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Gözünüz aydın olsun. Hörmətli tamaşaçılar, hazırda aldığınız bir məlumatı da diqqətinizə çatdıraq. Fəzulinin 4 kəndi və Cəbrailin isə 2 kəndi işğaldan azad edilib. Gözünüz aydın.